Miss Millennium gözəl validə Abbasovanın qızı Kamilə nişanlanıb. Primetime xəbər verir ki, bu haqda keçmiş model özü məlumat yayıb. Nişan onların yaşadığı İsveçrədə baş tutub. Qeyd edək ki, validə və qızı uzun illərdir İsveçrəyə köçüb. Nişandan olan görüntüləri təqdim edirik. Son xəbərləri Primetime-ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.